Buenos Aires'ten Guam şehrine geliyorum. Iguazu şehrine yağış yağır. Porto Iguazu şehrindeyim. Hazırla. Iguazu şehri Argentina. Geçen bir tane yağış yağır. Uşağıldır şehri. Şimdi burada bir tane balık restoranı takmışız. Aqua. Burada müsəlman kafesi olmadığına görə məcburiyyətdən balıq restorana gəldik. Görə-görə bax, necə restoran. Deyirlər ki, bu restoran balıq yeməkləri çox möhtəşəm olur. Bu restoranın qəribə bir xüsusiyyəti var. İçəri daxil olursan, bax, bu divanda əyləşdirirlər səni. Səndən soruşurlar ki, neçə nəfərsən? Məsələn, deyirsən, 2 nəfər. Deyirlər, gözləyin. Baxmayaraq ki, yerlər boşdur. Səni gözlədirlər. Ondan sonra bir yer müəyyənləşdirdilər, orada əyləşirsən. Sifarişimiz gəldi, qızıl balıq sifarişimiz. Qəşək üzərinə pendir qoyublar. Maraqlı ədviyyatlarla, qəşək qoxusu gəlir. Kartuşka filiz sipariş veriyorum ve salatta da vardı. Burada bazı daxilinde tərəvəzlər var. Bu bizde bitmir. Mən tərkibine baktım. Latin Amerikasında məxsus olan tərəvəzlər var. Bu düz kağıdı. Ancak bunun daxilinde bazı tərəvəzlər var ki, bu Latin Amerikasında. Yetişir biz tərəfdə yoktur. Görək adı necə olacaq? Gözləməyə dəyər, dəyməz. Bəncə tatlı bir şey yoxdur. Köşəyə də ətri gəlir. Üzərindəki göbələyə də oxşuyur. Yox, göbələyə də oxşuyur. Argentinada çay sipariş verəndə belə deyirsən bir dənə çay istəyirəm. Balaca çaydanda çay gətirirlər. Bir də paket çayları gətirirlər. Özün çay dəmləyirsən. Belə qəşəng qablarda da çayı təqdim edirlər. Sonra qəşəng belə keksləri var. Yarısını bizli yemişəm. Yəndən sonra yadıma düşdü ki, bir dənə video çəkim. Do you speak English? So. İngiliz dilini bilmirlər də, görürsünüz. Aeroportda hansı? Yeah.
Ona da pul verirler. Bir ovuç pul verirler, bir manat elemir. Ancak özünü dolar kimi aparır. Dolar kimi aparır. Kendi özünü dolar kimi aparır. Ama öyle çatabiliyor yani. Simbolü de dolardır. Demeli Argentina'da böyle bir halın şahidi oldum. Bu ülkede öz dillerinden başka hiçbir dilde danışmırlar. Hatta aeroportundan tutmuş en çok turistlerin gelip gittiği yerde böyle bütün plakatlarda, benim rast geldiğim bütün plakatlarda, hatta menülarda böyle, yalnız öz dillerinde yazırlar. Ve yalnız öz dilini bilen insanlar burada işleyir. İngiliz dilinde aeroporttan tutmuş, en çok turistlerin gelip gittiği yerlerde böyle düz əməlli İngiliz dilinde danışan adam tapmak mümkün değil. Veyahut da ki İngiliz dilini bilenler çok çetinliğiyle bu dilde danışırlar. Yani əksər vəziyyət gücü. Öz dillerine sahip çıkırlar, öz dillerinde yalnız danışırlar ve başka dili öğrenme fikirleri de bunların yok. Sigara çekmek istiyordu, icazı vermedi. Dediler ki, milli parkta sigara çekmek icazeli değil. Sigara çekmek için gelip parkı terk ediyorsun. Ve sigara zararlıdır. Özümüz çekmirik, sana da məsləhət görmürük. Böyle bir söz dediler evine. Iguazu'da, Porto Iguazu şehrinde çoklu şelaleler var ve her şelaleye gitmek için bu cür körpülerle hareket etmeli olursan, dar nazik körpülerle, ensiz körpülerle. Bu çay Iguazu çayıdır. Hamısı akır ve yükseklerden aşağı düşerek müxtəlif ölçülü ve müxtəlif hündürlüklü şəlalələr əmələ gətirirlər. Deməli burada 3 dənə şəlalə yerləşir. Bu Setti, bir də Adəm və Həvva. Şəlalənin burada qayıq görsənir. Bu qayıq şəlalənin altına girir, yaxından şəlaləni izləyir, ondan sonra geri qayıdır. Böyük sürətlə geri qayıdır. Sonra yuxarıda
ikinci qayıq onu gözləyir ki, bu qayıq getsin, sonra o daxil olsun və bu şəlalənin yanına, şəlalənin altından yenə də keçib geri qayıdacaq. Bu qayıqda biz də bu şəlalənin yanına getmişik. Hazırda Porto Iguaçu şəhərindəyik. Bura bizim hoteldir. Bax, bu da bizim paltarlardır. Yumuşuq, asmışıq burada. Günə veririk limanda. Cinslərimiz, t-shirtlərimiz. Məcbur olduq doğrudan. Bunu reception-a dedik. Paltarlarımızı yuyun, qurudun, dedilər ki, bizdə elə xidmət yoxdur. Ya da ki, gec olacaq. Biz də daha məcbur olduq. Öz fəaliyyət dərnəyinə başlayaq. Oh, oh, oh.